əssür ki bizim də bəlamız odur ki biz elə bil heç vaxt yerlilərə, özümüzünkilərə qiymət verməyə bacarmamışıq və bacarmırıq. Bir əcnəbi məşçi gəlir, hansısa bir axmaq fikir bildirir, hansısa bir yersiz bir mövzu açır, danışır. A, yo bu əcnəbi çob bilir nədir? Yo, bu dahi deyək, orduş əcnəbi nəsə deyirsə bunun altında dəyərli bir məna yatır. Baxırsan, yerli məşçi, yerli mütəxəssis həqiqətən bir mənalı fikir bildirir. Yə bu da deyir də, danışır da özü üçün. Bir uğursuzluq olan kimi kiçildirik. Hansısa əslən məşqin çox demirəm. Bir qədər uğura olan kimi onu şüşürdürük, böyüdürük. Bəs mən bunu nəyə bənzədirəm? Yəni ümumiyyətlə bizim o məşhət həyatımızda da belədir. Baxırsan ki, bir imkanlı adam hansısa bir yersiz bir fikir bildirir, alqışlayırlar o, ətrafı ki, əla gözəl müəllim nə gözəl fikir bildirdiniz. Ya baxırsan sizə bir yersiz, tutsuz zarafat eləyir. Hamı gülür, hamı şənlənir. Halbuki eyni fikri sıradan bir adam desə deyəcəklər bu nə danışır? Eyni zarafatı bir sıradan adam eləsə deyəcəklər, "A bu nə tutsuz zarafat dey eləyirsən? Nə belə zarafat ola." Niyə? Çünki o deyirsə, o bilir nə eləyir. İndi əcnəbilər də yanaşma, təxminən belədir. Əcnəbi hansısa yersiz bir fikir bildirəndə də, "Yo bu bilir, ya, bu deyirsə deməli bunun altındansa bir dərin məna var." Araşdırsan heç bir mənazad yoxdur.